Mina və kasetli silahlar problemi müasir dövrün ən aktual problemlərindən biri olaraq qalır. Bu barədə dekabrın 2-sində media mərkəzində Minalar Əleyhinə Azərbaycan kampaniyası ictimai birliyinin nümayəndəsi Hafiz Səbxanov adı çəkilən mövzulə bağlı keçən mətbuat konfransında bildirib. Onun sözlərinə görə noyabr 29-dan dekabrın 3-ədək Cenevrədə piyadalar əleyhinə minaların qadağan olunmasına dair konvensiya həsr olunmuş konfransın keçirilməsi bunun bariz nümunəsidir. Səbxanov bildirib ki, cari ilin ötən dövründə dünya üzrə 198 kvadrat kilometr ərazi təmizlənmiş, 255 min piyada və 37 min tank əleyhinə mina aşkar olunur. Azərbaycan müharibə şəraitində yaşadığından Azərbaycan konvensiyaya qoşula bilmədiyini diqqətə çatdıran Səbxanov, bununla belə Azərbaycanın konvensiyanın bütün müddəalarını qəbul edərək onun tələblərini yerinə yetirdiyini bildirib. Azərbaycan Respublikası konvensiyanın belə deyək, bütün tələblərini tam surətdə qəbul edir, anlayır və sırf Ermənistanla olan hərbi siyasi vəziyyətə görə konvensiyaya qoşula bilmir. Lakin buna baxmayaraq, konvensiya yox, konvensiyalara qoşula bilmir. Daha o ikinci konvensiyanı dəlal edir. Buna baxmayaraq, Azərbaycan hökuməti konvensiyada nəzərdə tutulan çox mühüm tədbirləri, tələbləri yerinə yetirir. Statistik məlumatları qeyd edən Səbxanov bu ilin 11 ayında Abşeron, Qazax, Ağdam, Füzuli və Xocavənd rayonlarında baş vermiş mina partlayışları nəticəsində 9 nəfərin həlak olduğunu da bildirib.